Tarixi zəfərimizlə bitən vətən müharibəsinin il dönümü günlərini yaşayırıq. Şəhidlərimizin ailələri bizə, dövlətə əmanətdir. Şəhid ailələri, müharibə əlillərinə sosial dəstək tədbirləri davam etdirilir. Daha 50 şəhid ailəsi və müharibə əlilinə mənzillər təqdim olunub. Şəhid ailələrinə təqdim olunan yeni 50 mənzil Bakının Suraxanı rayonunda yerləşir. Mənzillərin açarlarının təqdim edilməsi mərasimində 50 şəhid ailəsi və müharibə əlili iştirak edirdi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Hidayət Abdullayev bildirdi ki, şəhidlərimizin ailələrinə, müharibə əlillərinə sosial dəstək tədbirləri bundan sonra da davam etdiriləcək. Mənzillərin sənədləri öz sahiblərinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Hidayət Abdullayev və xalq artisti Mənsum İbrahimov tərəfindən təqdim edilib. Bugünə kimi 12.800 ailə mənzillə və fərdi evlərlə təmin edilib. Post müharibə dövründə isə 3.800 mənzil və fərdi ev sahiblərinə təqdim edilmişdir. Bu il ərzində 1.500 mənzilin və fərdi evin sahiblərinin təqdim edilməsi nəzərdə tutulmuşdur və artıq 850-si təqdim edilib. Biz hər birimiz o şəhid ailələrinə borcluyuq. Onlar vətənimizin uğrunda canlarını qurban vermiş igidlərimizdir bizim. Bugün onların sayəsində Qarabağımızı qovuşmuşuq. Bugün onların sayəsində bizim bayrağımız Şuşamızda dalğalanır. Yeni mənzillərdə ailələrin rahat yaşaması üçün hər cür şərait yaradılıb. Mənzil təqdim edilən şəhid ailələri və müharibə əlilləri diqqət və qayğı ilə əhatə olunduqlarına, bugün isə tam təmirli yeni mənzillərlə təmin edildiklərinə görə həyəcanlı idilər. Füzuli, Cəbrayıl, Xocavənd rayonlarının azad olmasını iştirak eləmişəm və Füzuli rayonunda ağır yaralanmışam. Allah şəhidlərimizə rəhmət eləsin. Cənab prezident öz təşəkkürümü bildirirəm ki, bizi belə bir gözəl mənzillə təmin edir. Ümumilikdə ötən dövrdə 12.850 imtiyazlı şəxs mənzil və ya fərdi evlə təmin edilib. İlin sonuna dək şəhid ailələri və müharibə əlillərinə 1.500 mənzil və fərdi ev verilməsi nəzərdə tutulub. Onlardan 500-ü regionlarda inşa edilən fərdi evlərdir. Pərvin Əsgərli, Seymur Səmədov, ATV Xəbər.